Dünen seher saatlerinde Aygül'ün ve Vasif'in yaşadığı eve Qara Güvendikli kendine yaşlı bir kişi gelir. Birazdan onun şeklini izleyeceksiniz, göreceksiniz burada. Gelir ora, deyir ki, bütün qohum əqrabanı yığın, əmiləri, dayıları, hamını yığın, Rasim'le bağlı xəbərim var. Bir de gördüm, hövləng, Arzu məni yığır. Ay bacı, Rasim'dən xəbər var. Nə məsələdir? Bəs bizə bir nəfər kişi gəlib, kişi deyir ki, Rasim'le bağlı xəbər verəcəm. Akşam 7'də. Yani verilişimizin bittiği an. Mən də birinci dediğim ilk söz bu oldu ki, polisə müraciət elə. Dərhal polisə təhvil verin onu. Deməli, Aygül və Vasif, Vasif yox, Aygül dedi ki, yox, ürəyim məsir, o deyir, heç kəsə deməyin, mən indi sizə xəbər verəcəyim. Neler yaşandı, neler əziz tamaşaçılar, biləcəksiniz. Hemen şəxsin şəklini də izləyəcəksiniz ki, neler oldu. Və sonra, Nərgiz xanımla dünən burada danışdıqdan sonra Türkiyədən növbəti zəng gəldi. Bu dəfəki zəng daha həqiqətən həm düşündürücü, həm də dəhşətli zəng idi. Sizə, uşağa kurtka aldım, verdim, yazan mən idim. Daha doğrusu mənim telefonumdan yazdılar. Bax, o Aygülgilin evidir. Oturub da orada, deyir ki, hamını yığın, mən Rasim'lə bağlı xəbər verəcəm. Yazıq Aygül də, o deyir, suda boğulan saman çöpündən yapışır, ha. Yazıq Aygül də bütün o... Kimi deyirsə bir-bir çağırır. Mən də bunu reklam arasında yazıram, Vasifə yazıram, polisə məlumat verin. Deyirəm ki, yalandır, inanmayın. Amma o ana deyə, ona kim nə deyə bilər ki? Onun yaşadığını başa düşmək lazımdır deyə. Mən ən sonda dedim ki, vallahi özün bilərsin artıq. Mənə yalvardı ki, yalvarıram efirdən də heç nə demə, yalvarıram heç kəsə məlumat vermə, bəlkə oğlumun yerini göstərəcək mənə. Mən də tamam dedim. Yox, hələ siz onu deməyin. Siz deyin ki, bu adam Bakıdan Qara Güvəndikli kəndində yaşayan Vasifin evini hardan tapıb gedib. Siz hələ onu deyin. Bəli. Kim onu yönləndirib? Bu adam hardan tanıyır Vasifin evini? Bu adam hardan tanıyır Vasifin evini? Bu yaşlı kişi Bakıdan ora necə gedib? Kiminlə gedib? Hansı maşından gedib? Kim aparıb? Kim yönləndirib? O evi, o ünvanı kim verib ona? Ünvan indi ola bilər ki, asan tapılsın. Çünki hələ kəndə daxil olan kimi soruşublar. İndi belə də bir hadisə baş verib. Çox güman ki, hamı göstərər qapınızı. Amma bax, o sual çox maraqlıdır. Kim aparıb? Və ümumiyyətlə, nə niyyətlə gediblər? Niyyətləri nə olub? Və necə böyük bir sirlər var bu işin arxasında ki, polisdən və bu verilişin işıqlanmasından qorxmayıb onu eləyirlər. Görün, necə böyük sirləri gizlətmək istəkləri var ki, qorxmurlar ki, axı, bu gec tez işıqlanacaq, polis bilir. Ən baxımlı verilişdə bugün artıq 2 aydır bu söhbət danışılır. Onu qorxmayıb, o riskə gedirlərsə, görün necə böyük bir sirlərin arxasında gizlənmək istəyirlər.